Əziz tamaşaçılarımız, hər bir millət bayrağında keçmişini və bugününü görür. Gələcəkdə atacaq addımları müəyyənləşdirir. Hər bir millətin bayrağı onun kimliyinin, dilinin, mədəniyyətinin, əxlaqının, bir sözlə onun milli ideologiyasının ifadəsidir. Bəli, bugün milli ideologiyamızı ifadə edən bayrağımızın günüdür. Bayrağınız mübarək olsun. Bayraqları bayraq edən üstündəki qandır, torpaq uğrunda ölən varsa vətəndir. Çətin, o qədər də şərəfli bir yoldan keçən müqəddəs bayrağımız bugün 94-cü ili tamam olur. Payda Bakı bayraq gününü böyük bayram kimi qeyd edib. Ha, bu haram bayrağıdır? Azərbaycanın bayrağı. Neçə illər keçdi aradan. Ancaq səni nə Sovet istilası, nə də bir başqa düşmən silə bilmədi bu xalqın qəlbindən. Necə ki, 94 il öncə ilk müstəqilliyimizi ən ucalardan hayqırmışdın dünyaya, yenə oradasan, zirvələrin ən uzasında. Layiq olduğun yerdəsən, ey ulu bayraq. Uğruna neçə canlar keçdi canından, ancaq qoymadı səni yerlərdə sürünməyə. Və səni ən ucalara dikdi bu xalq. Çünki bizi hər yerdə sənlə tanıdı dünya. O mavi rəng babalardan qalan bir türk nişanəsi. O qırmızı, müasirliyin, çağdaşlığın rəmzi. O yaşıl rəng, İslamın sarsılmayan simgəsi. Xalqımız bayrağımız üzərindəki bu dəyərləri yaşatdığı müddətcə, o bayrağımız uca zirvələrdən heç vaxt enməyəcək. Bayraq günü. Bayraq meydanı kompleksində möhtəşəm mərasimlə yadda qaldı. Gənclərin çoxluq təşkil etdiyi tədbirdə milli musiqilərimiz səsləndirildi, rəqslər edildi. Bayraq günü münasibəti ilə məktəblər arasında keçirilən rəsm müsabiqəsinin qalibləri də mükafatlandırıldı. 460 nəfər məktəblidən 12 nəfər mükafata və fəxri diploma layiq görüldü. 2012-ci yay olimpiya oyunlarını təsvir etmişdim orada. O da ilk qızıl medal qazanan olimpiyatımız Soğrul Əskərov əks etdirmişdim. Bayraq meydanı kompleksinin rəisi Rəşad Məmmədov yaxın vaxtlarda təmir tikinti işləri başa çatandan sonra bayraq meydanının bütün insanlara açıq olacağını söylədi. Bu yaxınlarda bayraq meydanı yaxın günlərdə açılacaq, yaxın zamanda açılacaq. Yəni ki, bərpa işləri tam bitəndən sonra tam bayraq meydanı istifadə veriləcək. Daha sonra tədbir iştirakçıları dövlət bayraq meydanındakı muzeyi ziyarət edərək Azərbaycan bayrağının keçdiyi tarixi yola nəzər salıblar.